Allah məni bağışladı bir üstünədir. Allah yəni hər dəfə qeyri-mümkünü mümkün eləyir. Adamın bağışlanması kimi möhtəşəm bir hadisə yoxdur. Bilirsiniz, biz belə bir günah deyil, ədəyi bağışladı. Biz bir dənə günah eləyirik, bütün varlıq aləminə təsir qoyur. Bizim bir günahımız qarşımıza çıxacaq yüzlərlə hadisə silsiləsini dəyişir. Biz belə bir səbəb-nəticə dünyasında yaşayırıq. Bizim bir əməlimiz yüzlərlə hadisə törədir bizim üçün. Yəni, varlıq aləminin nizamına təsir göstərir. Bir silsilə səbəb-nəticə qanununa əsasən hadisələr bizi gözləyir. Bir dənə əmələ görə, o ki, deyirəm, bağışladı, əstəğfirullah, bağışlayanda yəni bunu sildi. Yəni, bütün bu hadisələr düzənini dəyişdi mənim üçün. Bir söz nə deməkdir bu? Hər dəfə, hər bəndə üçün. Allahdan başqa heç kəs bu işin öhdəsindən gələnməz. Belə-belə məsələ deyil. Hə, elədim bağışda da. Bağışda yəni bilirsiniz nə? Nələr olacaqdı da olmayacaq, nələr olmayacaqdı olacaq. Bu bilirsiniz yüzlərlə hadisənin dəyişməsi deməkdir. Bu hadisədə müxtəlif adamların taleyinə toxunur. Bu, əzəmətli bir düzəndə yaşayırıq biz. Əzəmətli bir düzəndə. Ona görə deyir, dərin hiss olmalıdır tövbə hissi. Yəni Allah qeyri-mümkünü sənin üçün mümkün eləyir. Allah böyük bir iş görür sənin üçün. Bir dənə şey var, o qədər məni yandırır. Deyir ki, qiyamət günü bəndələrini çəkəcək mömin bəndəsini. Mömin deyəndə, yəni iman gətirmişdi onun yolunu. Çəkəcək, bir-bir göstərəcək. Deyir, bu günah, bu günah, bu günah, bu günah. Günahları bir-bir göstərəcək. Deyir, bəndə xəcalət çəkəcək. Deyəcək ki, başı qaldır, elə dünyada bağışlamışam. Dünyada sənə bağışlamışam. Sadəcə niyə göstərir? Göstərir ki, bilsin orada pərdə çəkiləcək. Adam başa düşəcək ki, bağışlamışam, yəni nə böyük iş görmüşəm sənin üçün. Allah fikri düzəldir cənnətə də aparanda. Əvvəl fikri düzəldir, təsəvvürü, sonra deyir, get cənnətə, ye, get cəhənnəmə. Fikir o qədər mühümdir. Deyir, insan orada başa düşəcək ki, bağışlamışam nə deməkdir? Ondan sonra bir sünəcədə hədis, deyir, deyəcəklər ki, ay Allah. Günahla dolu əməl dəftəridir. Əməl dəftərini bu dəftərdən deyil, o aləmin öz adları bizə uyğundur deyə başa düşdüyümüz qədər belə qoyurlar. Deyir, Allah vərəqləyir qiyamətdə, çəkib xəlvətə. Deyir, bunu eləmirsən, hə, bunu eləmirsən. Utanır, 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 deyir, başı qaldırır, bağışlamışam dünyada. Sadəcə istədim, bildirim sənə ki, bunları bağışladım. Ondan sonra deyir, əməl dəftərini yayır Allah. Açanda deyir, cəmaatın səsi qalxır ki, ay Allah, bu heç bir dənə də günah eləməyibmiş ki. Həmişə qaldı Allahla bunun arasında, həmişə. Üçüncü adam bilmədi. Tövbə belə bir şeydir. Tövbə belə bir şeydir. Adam indidən bunu işləndə, adam bilmir xəcalətdən neynəsin. Tövbə halı bax budur. Yoxsa bir gəldi, əstəğfirullah, Rabbi və tövbələyə, Həzrət Əl-Əlisən baxdı, dedi, anam matəmində ağlasın, heç bilirsən tövbə nədir? Dili üzün elə virdinə çevirmişsiniz hər şeyi. Heç başa düşürsünüz tövbə nədir? Peşmanlıq tövbədir, həya hissi tövbədir. Adamın tövbə halı olsa bir ah bəst adam bağışlanmağını, bir dənə dərindən ah desə bağışlanar, halı düz olsa eğer. Həzrət Davud əleyhissalama deyir, Allah. Həzrət Davud əleyhissalama deyir ki, mənim bəndəmin günahı yadına düşəndə, xəcalət çəkəndə, izzət cəlalıma and olsun onu bağışlayıram. Mən onun xəcalət hissi lazımdır. Hərdən bizim günahlarımızı niyə bizim yadımızdan çıxartmır? Xoşu gəlir, xəcalət hissi ki gəlir bizə, o xəcalət hissi ilə rəhmətini yağdırır bizə. Ona görə o günahı yadımızda saxlamağımız da rəhmətdir, Allahın rəhmətidir. Etiraf eləyək, və Allah mə yəncu minə zəmb illə mən əqərrəbi. And olsun Allaha deyir, etiraf edəndən başqa günahdan heç kəs nicat tapmayacaq. Dilvə gətirəsən, təkəbbür sınır onda. Təkəbbürü sındırasan. Təkəbbürü sındırasan. Adam inansın ki, Allah onu çox istəyir. İstəməyinə inansa bağışlanar insan. Axırda bu iki cümlə deyim, İmam Səccad əleyhissalam səhifəyə Səccadədə deyir, deyir, birdən qiyamətdə bağışlamasan, neyniyim?
Ondan sonra deyir, birden kıyamet günü bağışlasan neyineyim? Bağışlamasan ki işim belli de necə olacaq. Bağışlasan xəzalətimlə neyineyim? Yani her ikisi bağışlanmağın bir dert, bağışlanmamağın bir dert. İndi mənə desələr ki, səni bağışladıq bugün bu saat, tövbə halı mənə tərk edəcək, xeyr. Ondan da sonra bu yandıracaq ki, nə qədər mehribansan sən. Bağışlamağın müsibətdir, müsibətdir. Ondan sonra bağışlanan adam daha çox istiğfar eləyir, bağışlandığına görə daha çox üzrxahlıq eləyir. Cümə günü, İmam Zaman günü dillərdə cümə gününə ariflərdən biridir ki, elə iş görməyin ki, İmam Zaman xəcalət çəksin. Bilməm, neçə dəfə onu utandırmışıq. İmam Zaman necə xəcalət çəkir? Valideyn oğlu imtihanından kəsirlər, necə xəcalət çəkər? Müəllim çağırar, valideyni danlayar, valideyn başını aşağı salar, xəcalət çəkər. İmamlar bizə belə yanaşır. Özləri eləməyib, amma sanki özləri eləyib. Ata günah eləməyib, oğlu eləyib. Ata deyir ki, oğlum da mənə dəxil edir, demir axı. Elə bil özü eləyib. Deyanır uşaq kimi müəllimin qabanda, mən görmüşəm belə valideyn. Başını aşağı salır, pərt olur. İmam Zaman da belədir. Deyir, onu xəcalətdə eləməyin. Günahın pisliyinə bir üstünə kifayətdir. Günahın pisliyinə kifayət olan budur ki, Allahın düşmənləri günah əhli olub. Bir saat da cəhənnəmdə şimirlə qalmaq xəcalətdir. Bir saat. Deyirsən ki, mən gör kimlərə tay oldum. Gör kimlərin yanında oldum. Hədisdə var ki, günahdan qaçmaq üçün Allahın ən böyük köməklərindən biri, budur ki, günah əhli, Allahın düşmənləri günah əhli olub. Bunu sənə xatırladır. Biri var idi, Allahın düşmənlərinin içində idi. Birdən baxdı, əhatəyə gördüm, ilahi, mən nə alçaq adamların yanındayım. Onun adı Hürr idi. Hürr. Hür Kərbəla hadisəsinin səbəbkarıdı, yaddan çıxartmayın. Bu da uydurma deyil ki, tarix danışıram da, tarix. Özdə mötəbər hissəsini də, tarixin. Kərbəla hadisəsində ən mötəbər hissələrindən biridir. Deyir, sağa sola baxdı, mən indi onun hissini tərcümə edirəm də sizin üçün. Fikirləşdi ki, mən Ömər Səd filan, mən bunlar kimdir, mən bunların içində nə inirəm? İlahi, bunun nə alçaq adamların əhatəsində düşmüşəm mən. Gör kimin yanındayım. Yandı, yaxıldı. Tövbe hissi yarandı onda. Tövbe hissi yarandı. Deyir, çarıqlarını çıxartdı, astı boynundan. Tövbe hissi belə ifadə olunur. Vay, vücudunu xəcalət bürüyüb ki, mən neynədim? Saldı boynundan çarıqlarını, qulamı və oğlu, qulamına dedi, azadsan, getdi, deyir, mən də səninlə gedirəm. Oğlu yanında gedirlər. Mən bir yerdə oxumuşam, deyir, oğlu soruşdu ondan ki, ata, hara gedirsən sən bu boyda həngamədən sonra? Sən mühasirəyə almışsan, bunları. Min adamdan sən mühasirəyə aldın, Yezdin qoşunu gələnəcən. Hara gedirsən sən? Deyir, başı aşağı, çarıqları boynundan sallanıb, bu sözü dedi. Dedi ki, oğlum, sən bunları tanımırsan. Əhl-i Beyt üçün dedi. Sən bunları tanımırsan. Sən gəl görəcəksən. Sən bilmirsən bunlar kimdir. Başı aşağı gəlir, tövbə halı bu haldır. Xəcalət hissi vücudunu bürüyüb, gəlir, gəlir, gəlir. Deyir, başı aşağı gözünü qaldıra bilmir. Başı aşağı nə desə yaxşıdır. Uzaqdan görən kimi var sən dedi, irfə ərəsək başını qaldır. Başı qaldır. Bax, belə qarşılırlar tövbə eləyəni. Bağışlamaqları da adam öldürür. Günah əzabından betər olur adama bağışlanmağın dərdi. Günah bir cür yandırıb yaxır. Bağışlayanda bir cür yandırıb yaxırlar. Bax, belə. Adamı biçar eləyirlər. Danışma dedi. Heç üzrxahlıq eləmə. Bir dənə bunu da həlli min tövbə. Mənə də tövbə düşür. Düdə əlbəttə. Əlbəttə. Mən əminəm, bu mənim əminimdir. Desəydi, yox, hür deyəcəkdi haqqımdır, özünə deyəcəkdi. Adam Allahın qapısında belə gedir. Deyəsən ki, ilahi, bağışlamasa onda haqqımdır.
Bağışlanmasam da gəlib cemaate elan edəcəm ki, onun rəhməti az deyildi, mən layiq deyildim. Amma deyim ki, gücüm yoxdur, dözüm. Xəcalətə bax, gəldi, dedi, icazə ver, döyüşə gedim. Dedi, get. Mən düşünürəm ki, niyə Hürrə tez icazə verdi getməyə? Mən fikrimcə belədir ki, Hür gəlsəydi xeymələrə tərəf, Əliyəsxərin susduğunu görəcəkdi, qızların halını görəcəkdi, xanım Zeynəbin vəziyyətini görəcəkdi, xəcalət çəkəcəkdi, mən səbəb olmuşam bütün bunlara. Deyəsən, o xəcalətdən qutarmaq üçün İmam Hüseyn özü də maraqlı idi ki, Hür xəcalət çəkməsin deyə xeyməgaha gəlməz. Bunu bir alimdən eşitmişəm. Deyir o ki, mübahisə meydanında, mübahisə eləyəndə, Hür ki, deyir ki, sən qalacaqsan burada beyyət eləyənə qədər, orada İmam Hüseyn qəzəblə ona deyir ki, səkilət qovmuk, anon matəmində ağlasın. O alim necə gözəl nöqtə tapıb. Deyir, ürəyində qalmışdı İmam Hüseynin bu söz ki, ona. O da dedi ki, mən sizin ananız Həzrəti Zəhradır deyə, hörmətdən mən onun adını dilimə gətirmərəm. Deyir, İmam Hüseynin dilinin ürəyində qalmışdı. Elə ki, Hür atdan yerə düşdü. Başının üstünə gələndə dedi ki, Əntəl hur kəmə səmmət ki, ummukə hurrən. Sən hürsən, anon sənə nə gözəl ad qoyub. Könlünü belə alır ki, orada anon barədə, anon matəmində otursun dedim. Ürəyimdə qaldı. İndi ki, Hür atdan yerə düşmüsən, anan çox nəcib adam olub ki, sənə belə bir ad qoyub. Sanki günahkardan üzr istəyir. Alimin yanaşması da var, gör necə tapıb çıxardır sözü. Sanki günahkardan üzr istəyir. Adam tövbə eləyəndə bilmirsən ki, nəyə, kimdir günahkar? Sanki Allah başlayır, düşür üzrxahlığa, başa düşmürəm. Və bu adamı qorxudur. Rəhmət adamı nicaran eləyir.